Çinin Heylondjian vilayətinin paytaxtı olan Harbin şəhərində 31-ci beynəlxalq iqtisadiyyat və ticarət sərgisi işə başlayıb. Çin beynəlxalq ticarət palatasının və Heylondjian vilayəti hökumətinin təşkilatçılığı ilə keçirilən tədbirdə Azərbaycan fəxri qonaq ölkə statusunda iştirak edir. Pandemiya ilə əlaqədar Harbin şəhərində tətbiq edilən məhdudiyyətlərə görə bu ilki sərgisi onlayn formada keçirilir. Açılış mərasimində Heylondjian vilayətinin qubernatoru Huo Chanshen Çin Beynəlxalq Ticarət Palatasının vitse-prezidenti Çan Xuaguan sərginin Çin ilə xarici ölkələr arasında iqtisadi ticarət əməkdaşlığında vacib platformaya çevrildiyini bildiriblər. İki ölkə arasında münasibətlərin müxtəlif sahələrdə inkişaf etdiyini bildirən Azərbaycanın Çindəki səfirləşirəm Zeynallı, ölkəmizin Çinin Cənubi Qafqazdakı əsas ticarət tərəfdaşı olduğunu diqqətə çatdırıb. Diplomat COVID-19 pandemiyasının iqtisadi fəaliyyətlərə mənfi təsirlərinə baxmayaraq, iki ölkə arasında iqtisadi əlaqələrdə fəaliyyətin davam etdiyini bildirib. Çinin Bir Kəmər Bir Yol təşəbbüsünün iştirakçı ölkələr üçün yeni imkanlar yaratdığını vurğulayan səfir Coğrafmi mövqeyi, həyata keçirilən nəqliyyat və infrastruktur layihələri sayəsində regional nəqliyyat tranzit qovşağına çevrilən Azərbaycanın Bir Kəmər Bir Yolun əhəmiyyətli ölkəsi olaraq Asiya və Avropa arasında tranzit yükdaşmalarındakı vacib rolundan danışıb. Azərbaycanın Çinin müxtəlif regionları ilə əlaqələrinin genişləndirilməsi istiqamətində aparılan işləri vurğulayan səfir Əkrəm Zeynalı qeyd edib ki, bu istiqamətdə bir neçə qardaşlaşmış şəhər sazişləri imzalanıb. Görülən işlər Azərbaycanla Çin arasında iqtisadi ticarət əlaqələrinin inkişafında daha çox müsbət nəticələrin əldə olunacağına inam yaradır. İqtisadiyyat Nazirliyinin dəstəyi ilə ölkəmizin Çindəki ticarət nümayəndəliyinin təşkilatçılığı ilə sərgidəki onlayn stendimizdə 22 şirkətin qida və içki sənayesinə aid məhsulları nümayiş etdirilir. Bununla yanaşı milli stendimizdə ölkəmizin investisiya, nəqliyyat tranzit və turizm potensialı, hətta belə xalqçılıq mədəniyyətimiz nümayiş olunur iyunun 19-nədək davam edəcək sərginin fəxri qonaq ölkəsi kimi Azərbaycan məhsulları təşkilatlar tərəfindən müxtəlif onlayn platformalar vasitəsilə reklam ediləcək. Qeyd edək ki, 1990-cı ildən bəri keçirilən bu sərgi Heylondancan vilayətinin ən əhəmiyyətli beynəlxalq sərgisi hesab edilir. İndiyədək hər bir sərgisində 110 ölkədən 270 minindən çox sahibkar iştirak edib. Bu dəfəki sərgidə isə 28 ölkədən və Çinin 25 bölgəsindən 1740 şirkətin 6000 növ məhsulu nümayiş olunur.